Salam, sabahınız xeyir olsun. Xırdalan şəhərində mərkəzi yoldan 100 metr içəridə belə bir 4 mərtəbəli binanın ikinci mərtəbəsində 55 kvadrat 2 otaqlı bina evi satılır. Biz hal-hazırda evin içərisindəyik. Bura mətbəxidir. Yəni yer istipoldur. Bura eyvanıdır. Kombi aparatı qoymaq üçün yeri var. Yəni eyvan bağlanıb. Ev bina iki daşdan tikilib. 55 kvadratdır. Bura bir otaqdır. Döşəməsi laminatdır. Kombi sistemi yerləri qoyulub dediyim kimi. Bura sanitar qovşağıdır. Bu da ikinci otaqdır. 55 kvadrat. Sənəd müqavilədir. Binada yaşayış var. Start qiyməti 72 min manatdır. Endirim olacaq. Diqqətinizə çox sağ olun.